İndi isə ətirlər haqqında sizə məlumat verəcəm katalogda, elektron katalogdan. Deməli, birinci videonu mütləq izləyin. Əgər arxa-arxaya yüklənməsə, tək-tək yükləsəm, birinci videonu kanaldan izləyin. Ondan sonra ikinci video keçid edin. Hissə-hissə çəkməyə çalışacağım. Və ətirlərə keçid etdim. Deməli, görünüşünüzdə zəriflik əlavə etmək üçün möhtəşəm bizə Dar to Shine ətri, bəzən mən səhv deyə bilərəm. Amma katalogda, transkripsiyada siz onun düzgün tələffüzünü oxuya bilərsiniz. Və aşağıdakı krujuklara fikir verin. Onlar konsentrasiyanı göstərir. Yəni, bu nə deməkdir? Ətrin yağ faiz dərəcəsini göstərmiş olur. Bilirsiniz ki, natural spirtdən və yağdan ibarət olur ətirlər. Xüsusi də Oriflame ətirləri. Xüsusi spirt istehsalı olur, özlərini şirkətin özünün təbii əldə olunmuş spirtidir, yəni heç yerdən onu alışını etmir. Özü təbii spirtini və zərərsiz maddələrdən olmuş olur. Dərinizə təbii maddələr var tərkibində bizim ətirlərimiz. Yəni, o qədər sizə 100% deyə bilərəm ki, içsəniz də belə sizə problem olmasa, yəni o dərəcədə. Onun üçün də spirt və yağdan ibarət olduğu üçün konsentrasiyada onu göstərir ki, görürsünüz, yazılıb orta konsentrasiya, yəni tualet suyudur. Və tualet suyunun qalıcılığı az olmuş olur və geyimlərə, libaslara daha çox istifadə etmək olar və belə deyim, deməli, siz ondan bilmiş olursunuz ki, kimsə parfüm suyu belə deyim sevir, kimsə tualet suyu, mən hər ikisini də sevirəm, çünki mən freşləməyi daha çox sevirəm, tez-tez freşləməyi sevirəm və bizim ətirlərimizdə ton, bir neçə ton olur. Çünki ilk dəfə məhsul ətirləri istifadə edəndə, ilk dəfə açıq qapağını iyiliyə istifadə edəndə, getdikcə açılan tonları və fərqli-fərqli iyiləri hiss etmiş olacaqsınız. Tualet suyu qalıcılığı yağ faiz dərəcəsinə görə azdır, 3-4 saatdır, belə deyim. Və bəzi libaslarda, bəzi geyimlərdə yun kimi bilirsiniz də, onlarda qalıcılıq daha çox olur. Ona görə də tualet sularını geyimlərə istifadə etsəz daha yaxşı olar və bədəninizə də fərqi yoxdur. Amma yəni freşlənmək lazımdır tez-tez. Çünki uzun müddət qalıcılığı olmur parfüm, tualet sularının tərkibindəki yağ faiz dərəcəsinin minimal olduğu üçün. Və əlbəttə ki, onun bilirsiniz ki, yağ faiz dərəcəsi çox olan ətirlər, yəni daha çox olan ətirlər həm daha çox qalıcı olur, həm daha çox bahalı olur və bu cür ətirlər hansılar ki, orijinal ətirlərdir. Orijinal ətirin orijinal spirti olur, orijinal yağı olur. Bu yağın alınması onlar böyük bir proseslərdən keçir və təbii olan hər bir şey bahalı olur. Onun üçün də şirkət də hər büdcəyə uyğun, hər zaman sağ olsun, öz real qiymətindən də nə qədər aşağı qiymətləri vermiş olur ki, hər kəs onu sınasın və görsün. Dar to Shine ətrini mən ümumiyyətlə istifadə etməmişəm, amma çox istəyərəm bu dəfə onu sınayam, həm deyəsən endirimdə olmuş olacaq və katalogda belə bir hissələr var. Hansılar ki, baxın, barmağınızı və yaxud da biləyinizi vuraraq ətrin iyisini artıq bilmiş olacaqsınız canlı katalogda, jurnalda bilmiş olacaqsınız və bu ətir ziyafət üçün çox ideal bir ətirdir. Ziyafətlərə getdikdə, bunu istifadə etdikdə, ümumiyyətlə bu payız kolleksiyasıdır, hal-hazırda ki, göstərdiyim ətirlər, payıza uyğun iyilərdir, qoxulardır, belə deyim. Orada çox danışdım, keçək növbəti, istəyirəm ki, bir çox şeydə məlumatlı olasınız deyə. Və burada baxın, kodu da yazılıbdır və 35-20-dən parfüm tualet suları hər zaman münasib qiymətə olur. Endirim olanda da ümumiyyətlə qeydiyyatda olanlar tam aşağı qiymətə alıb sınaya bilər. Və baxın, çox endirimdədir. Və iki ətir var burada, onların endirimi yoxdur, bunlardan istifadə etmişəm. Biri bədən üçün ətirdir və fərqli bir ətirdir, o da bədən üçündür, yəni istifadə etmək üçün tualet suyudur. Bir də ətirdir, parfüm suyudur, Love Petition, çox gözəldir, iyisi də mükəmməldir, bu ətiri də istifadə etmişəm. Orada nə yazıldığını oxumağa çalışıram. Nəyisə çox görə bilmədim. Baxın, barmağınızla ki, baxa bilərsiniz katalogda iyisinə. Yuxarda nə üçün idealdır, orada yazılıb görə bilmirəm. Nəyisə ki, deməli görürsünüz, baxın, 3 dairə qaralanıbdır. Bu, onu göstərir və aşağıda da yazılır. Yüksək konsentrasiyalı. Və komandamızda olan hər kəs bunu izləyəcəksə bu videonu, çalışın. Bizim işimiz üçün də bu önəmlidir və özümüzün məlumatlanması üçün də çox önəmlidir. Ona görə də hər yazılan, katalogda yazılan bir informasiyadır. Gərək ətir haqda, gərək sizin biləcəyiniz bir çox məlumat haqda ətir barədə. Çiçəklərdə görürsünüz, orada göstərilir hansı çiçəklərdən alınıbdır, 3 çiçəyin birləşimindən alınan yağları mövcuddur. Ona görə bir neçə ton, bir ton deyil bizim ətirlərimizin xüsusiliyi ondan ibarətdir ki, ətirlərimiz bir ton deyil, yəni bir çiçəkdən alınma deyil, bir neçə çiçəyin birləşimindəndir. Şərq, vanil, baxın orada yazılıb, meyvə, ağa, çiyələk, ağ çiçək, ağ şokolad. Baxın, nə qədər
çox zəngin çiçəklərdən alınma yağlardır və bu ətri sinamağınıza tövsiyə edirəm. Qiymətinə də fikir verin hər zaman. Real qiyməti üstündən xətt çəkilmişdir. Qırmızı ilə işarə olunan rəqəm onun endirimini göstərmiş olur. Yenə də deyirəm, bundan da aşağı siz qeydiyyatdan sonra əldə edə bilirsiniz. Sonra möhtəşəm divani. Doğrudan da bu ətir həqiqətən də çox tövsiyə olunandır və çox xanımlar tərəfindən alınır, istifadə olunur və geri dönüşləri ondan ibarət olur ki, çox gözəldir, çox bəyəndim. Bir çox xanım bunu vurğuluyur. Yəni, bir-iki xanım yox, mənim də çox sevdiyim bir ətir oldu, çünki mən özüm almamışdım. Amma başqa salmışdı, ondan gələn iyisi mən çox xoşuma gəldi və probnikini aldım, bəyəndim. Belə, bunu da məsləhət görürəm sizə. Burada da ətirlərdir. Bu ətirdə çox endirimdədir. Çox, 22-50 möhtəşəm. Yenə də 3 çiçəkdən alınan yağlar. Konsentrasiyalı ortadır. Freşlənmək üçündür. 1-2 saat qalıcılıq olmuş olacaq. Mən sevirəm. Yəni, freşlənməyi, yeni ətir iyisin gəlməni daha çox sevirəm. Nəinki saatlardan qalan ətiri. Onun üçün mənim üçün fərq etmir. Parfüm suyu, ətir, ondan sonra konsentrasiyası orta oldu ya yüksək oldu, fərqi yoxdur. Mən tez-tez ətirlənirəm deyə, freşlənirəm belə deyim, yeni ətrin iyisini xoşlayıram deyə. Mənim üçün tualet və parfüm suyu fərq etmir. Onun üçün mən hamısından istifadə edirəm, sevdiyim, xoşuma gələn iyi. Baxın, belə, sonra Amber. Bunun iyisini mən məsələn sevmirəm, amma bunu sevənlər çox oldu. Ətirlərin 3 çiçəkdən ibarətdir. Şərq sitrus çiçəkləri, ondan sonra Amber çiçəyi və yüksək konsentrasiyalıdır. Qalıcılığı kim sevirsə gün boyu onlar üçün idealdır. O, bu möhtəşəmdir. Bu magnetista hər bir qadında olmalıdır. Hər bir qadında doğrudan da maqnit kimi özünə çəkən hər tərəf, yəni xanımlar da sizə sizdən belə necə deyim, çox sevəcək iyisini ətrafınızdakı insanlar. Əlbəttə ki, ətri istifadə edəndə mən hər zaman deyirəm, başqasını düşünərək də istifadə edin. Nəyə görə başqasını düşünərək? Çünki hər kəsin zövqü eyni deyil. Sizin valeh olduğunuz bir ətrin iyisinə başqası burnunu tıxa bilər, sizin yanınızdan qaça bilər. Ona görə də ətri hər zaman yağış yöntəmi ilə istifadə edin və belə deyim, bizim ətirləri hafif, mən niyə sevirəm Oriflame ətirlərini, ona görə nə qədər çox istifadə etsən də yenə də o belə yüngül iyi gəlir və magnetist onlardan biridir. Mən o qədər, yəni yağış yöntəmi mənə təsir eləmir, amma çalışıram. Şit ətirlər olanda bir balaca vururam ki, kimsə ətrafımda, mən hiss edirəm də insanlar bəyənir bu iyini ya yox. O zaman, məsələn, çantamda olduğu üçün çıxadıb yenə freşlənə bilirəm. Ona görə də ətri istifadə edəndə çalışın, başqalarında düşünün. Çox istifadə etməyə gərək yoxdur, şit ətirləri ümumiyyətlə çox istifadə etməyə gərək yoxdur. Bəyənirlərsə, əlbəttə ki, onu istifadə etmək olar, həmin şəxsin yanında bir neçə dəfə freşlənmək olar. Ona görə də əgər ki, biraz da bir neçə ziyafətlərə gedirsinizsə, bir çox tədbirlərə gedirsinizsə, bir çox adamların daxil olursunuz da onların içinə, ona görə də çalışmalısınız, ətri biraz az istifadə edəsiniz, belə deyim. Sonra burada da yüksək konsentrasiyalıdır, qalıcılı pudranın belə qəribə bir iyisini verir. Yəni, bunu çatdıra bilmərik, mümkünsüzdür, siz sadəcə nümunə alaraqdan da istifadə edib sonra qərar verə bilərsiniz. Və yaxud da canlı katalogdan barmağınızı və yaxud da biləyinizi vuraraqdan da iləyə bilərsiniz. Yəni, bu katalogdan da oxuya bilərsiniz ki, doğrudan da maqnit effekti verən bir ətir növüdür. Magnetist. Və yenə Eklat. Eklatın kremi də var. Baxın, indirimdədir. Bu iyini mən o qədər də yəni, sevmirəm, amma bunu sevənlər də çoxdur, onu deyim. Sevmirəm deyəndə o mənə də yox. İstifadə etmişik. Mənim, məsələn, qızım çox sevir ikisi də, amma mən o qədər sevməmişəm. Bu Eklat, bu da möhtəşəmdir. Yanında da kremi. Krem, yəni bizim komandada olanlar və mağazası olanlar çox şanslıdır. Nəyə görə? Çünki bu çox bahalı kremlərdir və bəzən bu kremlər çox endirimə düşür. Hətta 6-7 manata düşür, 10 manata düşür, çox endirimə düşür bu kremlər və onlar artıq onu bilirlər ki, bu necə gözəl kremlərdir. Hər zaman kremlərin üstündən də ətirlərin daha çox ətrinizin qalıcılığı olmuş olacaq. Yenə bir Eklat, çox endirimdədir. Qırmızı ilə gördünüzsə, demək ki, o endirimdədir. Bu ətirlər də Aydanın qızımın sevdiyi ətirlərdir, orta konsentrasiyalıdır və freşlənmək üçündür. Yasəmən iyisi gəlir çoxundan, bu çiçəklərdən alınan yağ. Bu ətir, bundan mən heç istifadə etməmişəm, ona görə təsirotlarımı çox bildirə bilmərəm. Joyce ətri hər rəngdə vardır, hərəsinin öz iyisi vardır, orta konsentrasiyalıdır, amma deyəsən bilmirəm, evdə qızlarım alıb ya yox, mən istifadə etməmişəm. Deməli, qırmızı ilə görürsünüz, hamısı endirimdədir. Baxın, onların öz real qiyməti odur. Deyək ki, bu katalog, bu qiymətdirsə, növbəti katalog artıq öz real qiymətinə dönə bilir. Hamısı yüksək konsentrasiyalıdır burada olan gördüyünüz ətirlər, yəni yağ faiz dərəcəsi çoxdur və qalıcılığı da sizin ürəyinizdə olmuş olacaq.
Və möhtəşəm ətirlər. Doğrudan da Siya ətirinin provnikini aldım. Mən çox sevdim, amma evdə qızlar sevmədi deyə. Mən də evdə çox istifadə edirəm ətir. Onun üçün də mən onu belə almadım, amma gözüm qalıb, mütləq alacağam onu. Qızlar evdə olmayanda istifadə edəcəm. Bəlkə də provnik, belə bilirsiniz, nümunədə çox sevdiyinizsə bir ətir, mütləq onu alın. Alın və çünki nümunə bir dəfə vurursunuz, və vs. Amma ətirin özündən daha gözəl iyi gəlir və o iyi getdikcə fərqli bir iyiyə dönmüş olur. Çünki mən bir dənə divaniyə belə unutdum adını, belə ağ flakondaydı. Onu aldım, çox sevmədim. Amma istifadə edib, uca satmağa da çalışırdım ki, kimsə onu alsın, biraz da aşağı qiymətə, çünki aşmışdım, istifadə etmişdim. Gördüm, heç kim istəmədi, amma istəmədilər, yaxşı ki, istəmədilər. Çünki mən o tez-tez vurandan sonra baxdım ki, doğrudan da getdikcə bir neçə ton dəyişildiyi üçün artıq mən o ətri sevməyə başladım. Və inanın ki, hər vurub getdiyim yerdə də soruşurdular, əgər burada qaşma çıxsa, sizə göstərəcəm hansı ətridir. Və Giordani Gold Essence mənim favorimdir. Yəni, belə deyim, Arglemin ətirlərinin içində favorimdir. 97-75 onun real qiymətidir. Bəzən çox-çox endirimə düşür, çünki sevilən bir ətir olduğu üçün şirkət çalışır onu tez-tez endirimə salsın ki, hər kəs alışı yaxşı olduğu üçün. Və baxın, hal-hazırda kataloqda 15-ci qatarda 73 olacaq. Yenə də deyirəm, qeydiyyatda olanlar şanslıdır və aksiyada olanlar daha bir şanslıdır. Çünki orada bizim qazandığımız aksiyalar olur, hansılar ki, biz 50% indirimlə də əldə edə bilirik, yəni tam yarı qiymətinə. Və cəlb edici, özünüzü baxın, üstündə yazılıb, 80% əmindir ki, bu ətir ilə zərif və cəlb edici hiss edəcəklər. Doğrudan da bu belədir, doğrudan da. Burada da real qiymətdə olan ətirlərdir, endirimdə deyil bunlar. Keçən qatalıq burada bir neçə ətir endirimdə idi, alan aldı və yararlana yararlandı. İndi isə gördünüz, hamısı yenidən öz qiymətinə dönmüş oldu, real qiymətinə. Çünki doğrudan da çox dəyərli ətirlərdir, parfümlərdir. Tuvalet sularda siz bunları Arifleyim ətirləri haqda yazıb bilgilənsəz Google, YouTube, hara istəyirsiniz oradan Arifleyiminlə Arifleyim ətirlərinin haqqında tərkibində nələr olduğunu və sonra haqq verəcəksiniz ki, mən nə üçün çox dəyərli ətirlər deyirəm bunlara və çox sevirəm. Tək burada olduğum üçün yox, doğrudan da tək burada biznes qurduğum üçün və yaxud da nə isə üçün demirəm, doğrudan da olmasam da belə mən çox sevdim və ömrümün axırına kimi Arifleyim ətirlərinin istifadəçisi olacağım. Bunu demək istəyirdim. Baxın, burada yazılıb, yeni ənənələr zamanı ilk sensına, yəni bunların provnikini, nümunəsini alırıq, istifadə edirik. Ondan sonra çox bəyəndiysə bunları əldə edirik. Burada haradasa yazılmışdı əfsanəvi Olivier Gebs, əgər düzgün oxuyuram, Gebs-dən oğlu Sebastianla birlikdə yaradılan yeni ətirlər bunlara məxsusdur. Və fransız ətirlərinə bərabər konsentrasiyaları olur və burada da işarələrdə kimdə kataloq varsa yaxından baxa bilər. Burada da işarələrdən onu göstərir ki, təbii odundan ibarətdir çərçivəsi və spirt naturalidir və çiçəklər burada aşağıda çiçəklər hər biri yəni natural, orijinal. Bunu bildirir. Mən biraz elektron baxdığım üçün tam görə bilmirəm yaxından incə yazıları. Bu da belə çanta üçün ətirlərdir. Mən yoldaşım üçün də almışdım Giordani Gold. Çox gözəl iyiləri var və çanta üçün çox yaxşı əlverişlidir. Belə ətirlər bitdi. Yəqin ki, bunlar da növbəti bəylər üçün olan növbəti videoda çəkmiş olacağam.